Sultepe'də kişi, oğlu və gəlini dəm qazından boğularaq ölüb. Ox24.com xəbər verir ki, hadisə ötən gün Bakı şəhəri Binəqədi rayonu Sultepe qəsəbəsində qeyd alınıb. Belə ki, həmin ünvanda kirayədə yaşayan 1967-ci il təvəllüdlü Rafiq Əliyev, 1999-cu il təvəllüdlü Elvin Əliyev və sonuncunun həyat yoldaşı 2005-ci il təvəllüdlü Aysun Mirzəyeva dəm qazından zəhərlənərək ölmələri barədə Binəqədi rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı Binəqədi rayon prokurorluğunda araşdırma aparılır.